Kaçmaz 2019 yılı belə qarşılayır. Hər yanda ateş faşanlıqdır. Aləm də bir Möhtəşəm. Bu kimsə 500 manat bıraktı göyə. İmkanlı şəxslər başımızın üstündən bir qradlar yazdı. Şəhərin hər tərəfində Tarix diyarşınası muzeyi tərəfidir. Bax, indi o tərəfdən. Bura. Telestudiya tərəf. Prezident danışıb qutardı. Televizora baxın, görün. Hələ qutarmayıb. Prezident hələ çıxış edir. Bəziləri görürsünüz ki, 12 tamam olmanı gözləmədən başlayırlar. Yəni ki, neçə dəyək. Vay, vay, vay. Cəbhə bölgəsində gələ bil. Aha! Yaxınlıqdan bir neçə fişəng. Saat 12-ni küçələrdə, avtomobildə qarşılayan da var. Mənzərə. Konkret. Kreml. Hələ bir Kreml də qarşılığı yenilir. Gəldi yeni il. Bayramımız mübarək. Yeni il gəldi. 2019. Bu il xalqımıza, Azərbaycana düşərli olsun. Sülh olsun, əminamanlıq olsun. Bütün əskərlərimiz sağ salamat qayıtsınlar evlərinə. Evlənmək istəyənlər evlənsin, imkanları olsun. Evlənənlər ailələrinə sadiq olsun. Ailələrin qorusunlar. Vay, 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 nə möhtəşəm başladı. Baxan da deyər, San Francisco-dur bura, New York-dur aradır. Xaçmazdır. Arada tək ək. Tapancadan, tapancadan da ateş açıdı. Opa! Baa! Səbuhi atır, səbuhi. Şah saray, şadlıq sarayını qavandı. Ən möhtəşəm o tərəfdə. Nədsə, laf orada dəhşət. Cəmaat azından qoyu kimdən dağız qaytama, cəmaat eləyək. Cəmaat atır ələ. Tək atlanma atın, adam başlaşır. Vay, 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 nə qədər. Milyonlar getdi. Ən möhtəşəm oradadır, oranı nədir? Xaçmazda ən güclü Xaçmazın dairəvi yolu yaxınlığında haradır sonra.
Bayrağ meydanı yanındadır. Şahzadə Şadlıq sarayına qabaqdır sonra. Tele studiya tərəfdən də ən güclü şahzadənin qabağındadır inanılmaz. Orada çeşmə restoranı yəqin. Neçə dəqiqədir bu an? 10 dəqiqədir ateş uçanlı dayanmış. Bu basa basa salıb kimisə həyətdə güllələdilər. Part part part. Orada birdən yaxınlaşdırmıyorum uzağı. Demək olar yekunlaşdı. Artıq Xaçmazda 15 dəqiqəyə yaxın davam elədi atəş qaşanlıq. 2019-cu il. Xoş gəldin. Əlvida 2018.